tikildi, gelsin Qarabağda tikilsin. Balalarımız gelsin orada işləsin. Əvvəl iki otaqlı evimiz var idi. Hamımız bir yerdə yaşayırdıq. Çox acınacaqlı bir ev idi. Dövlətimiz çox sağ olsun, belə bir evi bizə təqdim elədi. Üç otaqlı evdir, təmir olunmuş, məişət avadanlıqlarla təchiz olunmuş evdir. Çox sağ olun, minnətdarıq. Şəhid ailələrinə və Qarabağ müharibəsi əhlilərinə mənzil və fərdi evlərin verilməsi davam edir. Hər zaman ölkə başçısı və birinci vice-prezidentimiz bu kateqoriyada olan insanlara qayğı göstərir. Onların sosial məişət şəraiti daha da günü-gündən yaxşılaşdırılır. Bugün Kürdəmirlə yanaşı, Aksafa, Gədəbəy və İmişli rayonunda bu kateqoriyada olan insanlara fərdi evlər təqdim olunub. 2020-ci ildə rekord sayda ən azı 1500 mənzil və fərdi evlərin verilməsi nəzərdə tutulur ki, bugün verilən evlərlə birlikdə artıq bu evlərdən 650-si təqdim edilmişdir. Allah hökumətini sağ eləsin ki, belə bir şəraitdə biri bizə bir öğüt içir, bizi yaddan çağartmır. Sağ olsun hökuməti, Allah kömək olsun, dikənin də, əziyyət çəkənin də, şərait yaradanın da Allah kömək olsun, gün o gün olsun. Bu evlər geçsin Ağdamda, Qarabağda, nə bilir, Laçında, Şuşada dikilsin.